Əziz dostlar, hazırda studiyamıza əməkdaşlarımız, öz işlərinin peşəkarları və nəzərinizə çatdırım, inanın mənim səmimiyyətimə, hazırda qonaqlarımız gözləyirlər ki, çağır da gələk artıq, bizim ürəyimizdə oldu, sizdən danışmaq istəyirik. Məsələ o yerdə, əvvəlcə dublaj studiyamız haqqında öz fikirlərimi deyim ki, həqiqətən də sizin o baxdığınız seriallar, xronometrajı bilmirəm, o filmlər, bir saat yarımlıq, iki saatlıq bir filmlərin arxasında o qədər zəhmət, o qədər əziyyət və o qədər əsəb durur ki, mənə belə gəlir ki, bu peşəkarları kinomənə dəvət etməmək ən azından günah olardı. Beləliklə, əziz dostlar, qarşılayaq Ülviyyə Heydərova, İbrahim Qurbanov, Bəhruz Bayramov və Mehriban Hüseyin. Buyurun. İbrahimi mən kifayətdir, artıq 13 ildir tanıyıram, Bəhruzu sonra tanıdım, sonra Ülviyyə xanımı, ardınca Mehriban xanımı. Necədir işlər? 13 il oldu. 13 il oldu. Maşallah. Sən təsəvvür elə, 13 il. Nəsrə gəlmə? Sizin aldığınız mükafat məndədir. Zəhmət olmasa, yaxınlaşın zəhmət olmasa bizim xaloğlu operatörümüz. Diqqətlə, yaxından bir çəkin. İşinin peşəkarları bu mükafatı ayın 15-də alıblar. Təbrik edirik yeri gəlmişkən sizin hamınızı. Elə mən bu mükafatı, onlar da İbrahim cazı verirsiniz mən burada? Yoxsa siz ora gətirin? Yox, budur. Yaxşı. Biz aldıq da. Siz buna layiq idiniz. Sizi təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Həqiqətən layiq idiniz, çünki sizin işinizi ən azından mən şahidiyəm. İndi gəlin ətraflı olaraq bizim qonaqları təqdim edək. İbrahim Qurbanov. Bizim Xəzər Media Mərkəzinin dublajının rəhbəri, dublaj studiyasının rəhbəri Ülviyyə xanım Heydərova, səs rejissoru və rejissor Bəhruz Bayramov, səs rejissoru və Mehriban Hüseyin, siz də səs rejissorsunuz. İbrahim, hansı hissləri keçirdiniz bu mükafatı alanda? Gəlin bundan başlayaq və sürpriz oldu mu, olmadı mı? Sürpriz əslində oldu, belə deyək. Çünki orada nominasiyalar, 3 dənə nominasiya var idi. Milli Teleradio Şurasından Mədəniyyət Nazirliyinin təşkil elədiyi bir tədbir idi. Azərbaycan dilinin saflığının dublajda qorunması və dublajın keyfiyyətinin artırılması ilə bağlı bir tədbir idi. Mədəniyyət Nazirliyinin təşkil elədiyi treninglər var idi. Azərbaycan dilinin saflığının qorunması ilə bağlı. Bu treninglərə Dilçilik İnstitutundan professorlar da qatılırdı. Yəni, ən azından bu sahəni yaxşı bilən insanlar qatılırdı. Həm dilimizi gözəl bilən insanlar, həm də bu dublər sahəsində ən azından bilən insanlar qatıldı və 8 ay yaxın bu treninglər davam elədi. Bu trening nəticəsində redaktorumuz Aytən Nəsirli, rejissorumuz Rəmziyyə Çılqamlı, həm rejissorumuz, həm Zuka rejissorumuz deyək Ülviyyə xanım, həm də mən iştirak elədiyimizə görə sertifikatla təltif olunduq. Hamımızı təbrik edirəm. Bizim ola bilsin ki, əməkdaşlarınızla birazdan ətraflı çox maraqlı suallarım olacaq. Elə maraqlı suallar olacaq ki, siz artıq istəyəcəksiniz, gözünüz gəlib dublajda işləyəsiniz. Amma ondan öncə, biraz bundan öncə, yəni efirə başlamamışdan, çəkilişə başlamamışdan öncə dublaj studiyasına dözüm düşdüm və hazırda sizə artıq bizim Xəzər Media Mərkəzinin dublaj studiyası işləyəcək edir. Bura gəlməyən kimlər var orada, sənətkarlarla sizi tanış eləyəcəm. Düşdüm az öncə dublajımıza və gəlin baxaq bir yerdə orada mən nələr gördüm və kimlərə rast gəldim. Əziz kinomən izləyiciləri, hazırda bizim Xəzər Media Mərkəzinin dublaj studiyasının önündəyik. Gəlin dublajı gəzək və siz də tanış olun, bizim dublajımız necədir, gəlin. Thank you.
İbrahim salam. Salam, salam, salam. İndi bizim studiyadasan sən. Necəsiz? Gəlin, gəlin. İbrahim Qurbanov artıq hamımıza məlumdur ki, Xəzər Media Mərkəzinin dublyaj studiyasının rəhbəridir. Gedə bizi gəzdir. Həm də tamaşaçılar. Tanış elə bizi hamı ilə. Neçə idi oradan? Bayaqlar yadımdan çıxdı dublyajımız var. Demək, Xəzər Dalga TV üçün bu studiyalar artıca bir 2 ilə yaxındır. Aha. 2 ilə yaxındır. Amma ümumi dublyaj fəaliyyətimi soruşsan, 2006-2007-dən bu yana... Kalkulyator lazımdır, gəlin içəri. Ay, salam Əlik. Yorulmayasız, yorulmayasız, yorulmayasız. Danış edeyim, Rəhman Acıyev. Bizim mastering eləyən qəhrəmanlarımızdan biridir, zvuka rejissorumuzdan. Mastering deyəndə təxmini bir lor deyəndə. Filmlərin səsləri ki, yazılır, studiya. Aha. Aha. Studiyada yazılandan sonra səslərin burada artıq sinkronlara düzgün oturulması, sonra ətraf mühitin səsinə uyğunlaşdırılması, akustika. Aydındır, aydındır. Qardaş, yorulmayasın, səni təbrik edirəm, mükafat aldınız. Gedək, sonra nə var, harada nə var? Eyni zamanda ikinci bizim montajındır. Yenə. Gəlin, tanış olaq. Olar, salam əleyküm. Olar, yorulmayasın, salam. Salam əleyküm. Rauf. O da eyni şəkildə mastering edir, yəni filmlərin yekun halına birləşdirilməz. Gəl buradan görsənə, gəl görsənə, gəl, nə işlər görürlər bunlar. Ən azından o qar altını görsünlər, göz... Yəni indi hal-hazırda Hindkin olsun işləyir. Allah kömək olsun, qardaş. Kinonu uyğunlaşdırır, yəni yazılmış səsləri artıq məkana, filmə, vəziyyətinə... Oturuzdurur. Gedək, yorulmayasın, Rauf, yorulmayasın səzim. Olar, olar. Salam Erik, yorulmayasınız. Redaktorlar, hə? Bəli, bəli. Bizim Hüseyin müəllim və Aytən xanım. Lab yaxşı, lab yaxşı. Yazılmamışdan əvvəl mətnlərin yoxlanışıdır, sonra sinkronların yoxlanışıdır, mətnlərin Azərbaycan dilinə uyğunluğudur. Hamısını bu qəhrəmanlarımız edir, bax. Ən çətin iş sizin işinizdir, ha. Mənim təbrik edirik sizi, yorulmayasınız eyni zamanda. Sizi, mən sizə mani olmayayım, çünki bu insanları ən azından danışdırmayın, çünki elə sözlər çıxır ki, astagfirullah, mən bu sözü hansı sözlə əvəz edirəm, hə? Məsələn, gedək. Gedək. Tərcüməçilər materialları göndərir, deyək. Artıq redaktorlarımız onu uyğunlaşdırır. Gözəlləşdirir filmi. Burada sakit durmaq lazımdır, yoxsa səs salmaq olar. Getdi yeri. Urra! Urra! Gəlmişik, salam əleyküm. Salam əleyküm. Salam əleyküm. Hər şey düşəcək. Necəsiz? Nəzbə xanım. İşləriniz necədir? İşləyirik də, şükür Allaha. Sizi təbrik edirəm. Ay, çox sağ olun. Həqiqətən sizi də Bəhruz indi bizim studiyada oturub bu dəqiqə danışır. Amma sizi mən, siz elə bil ki, sütunlarından birisiniz dublyajda. Çox sağ olun, çox sağ olun. Tanıtdırmağa ehtiyac olmayan Nəcbə xanım. Səs. İkinci sənətkarımız da orada oturub, Mahir müəllim. Salamlayıram. Çox sağ olun, çox sağ olun, yorulmayasınız. Mahir, bir dənə səsin gəlsin. Gəlsin də. Hər dəfə günəş çıxanda yeni gün gəlir. Bax, bu həmin səsdir, biləsiniz. Yeni bir nəyinsə başlanacaq. Və bugün hər şeyin dünəndən daha yaxşı olacağına inan. Salam əlik. Hələ, hələ. İnşallah xeyrisi ilə başlayarlar. Belə deyək, artıq tanıyırsınız. Tanıyırıq. Mehriban xanım studiyadadır. Sənətkarımız Gülnarə Zülalova. Bizim gözəl səslərimizdən biri. Təbrik edirik. Təbrik edirik. Əziz dostlar, bugün bizim Xəzər Media Mərkəzinin dublyaj studiyasının əməkdaşlarıdır. Ayrı-ayrılıqda mən sual verməyəcəm. Mən ümumi suallar verəcəm və kim istəsə cavablandıra bilər. Hətta hamınız da cavablandıra bilərsiniz. Heç bir problem yoxdur. Ümumiyyətlə, dublyajda işləmək üçün hansı keyfiyyətdə bir insan olmaz? Hansı keyfiyyətin olmalıdır sənin? Bax, mənə bu maraqlıdır. Dublyajda sizin vəzifənizdə səs rejissoru, rejissor və s. Kim istəyir cavablandırsın? Buyurun. Ülviyə xanım, siz cavablandırın. Gözünüz yol çəkilməsin. Cavablandıra bilərəm. Yox, yəni bütün bu kriteriyaları fikirləşirdim, yadıma salmağa çalışırdım. İlk öncə hövsələli insan olmalıdır. Çox hövsələli. Çünki işlədiyimiz aktyorlar da biraz emosional olur. Düzdür,
zayıf, belə deyək, sakit təbiətli insan da çox çətin olar orada işləmək onlarla, aktorlarla. Çünki ən azından dil tapmalıyıq bir-birimizlə, dil tapmalı çalışırıq. Valla sizin prinsipinizi mən görmüşəm, onlar sizlə dil tapmalıdırlar. O da düzdür. O da düzdür. Hə, iş vaxtı mənə deyirlər ki, çox qarqabaq oluram, bilmirəm. Mən özümü kənardan görmürəm. Agresiv. Çox emosional, çox agresiv oluram. O da, amma yenə də deyim, bax, buradan 9-da 10-da getdiyimiz vaxtlarda olur. Hamımız əziyyət çəkirik. Amma neçə dəfə fikirləşmişəm, başqa bir sənəti istəyərdimmi? İstəyərdiniz? Yəni, yox. Siz necə fikirləşirsiniz? Mehriban xanım, dublajda işləmək üçün sizin hansı keyfiyyətləriniz var? Gəlin, onu danışaq ki, siz artıq dublajda işləyirsiniz. Mən o qədər də əslində səbirli insan deyiləm. Mənə də biraz yəqin ki, nə bilim, valla, mən Ülviyyə xanımın dediklərinə qatılıram. Müxtəlif aktorlarla işləyirik, yaşlısı da var, cavanı da var, hətta uşaqlar da var aralarında. Yəni, hamıla dil tapmaq lazımdır. O iş özümüzə də ləzzət edir. Çünki işi görəndə, görürsən, özün də ləzzət alırsan. Görürsən, aktor girib obraza oynayır, başlayır səsləndirməyə. Sən də bir səs rejissoru olaraq səsini yazırsan, sinxronları yerləşdirirsən. Artıq o abu havanı yaşayırsan səndə. Yəni, o obrazı yazanda, işləyəndə sən artıq o ağlayanda sən gülə bilməzsən. Mümkün deyil. Mümkün deyil. Çünki iş görürsən. Sənət yaradırsan da. Daha da yaxşı iş alınması üçün sən də almasan mənə belə gəlir. Anar, bir şey də qeyd edeyim ki, bəlkə də deyərdim, onların ağlamağı bizdən də asılıdır. Çünki əgər bu sönülük varsa, biz onu qəbul eləmirik. Biz tələb edirik. Yox, inandırıcı deyil Stanislavski sayağı. Ni veru, bir də. Beləliklə, hazırda bizim əməkdaşlarımız, dublyaj əməkdaşlarımızla söhbət davam edir. Gəlin, yenə də hamıza verəcəm sualı. Dublyajda heç bir təcrübəsi olmayan insan gələndə, mənim kimi məsələn, birinci onu nəyə başa salırsınız? Neynəmək? Yəni, nədən başlasın? Əgər alınmasa, neynəsin ki, alınsın onda? Və ya necə başa salırsın? Gəlmişsiniz, heç vaxt dublyaj təcrübəmiz var? Yox. Nədə gedir, başlayır söhbət, ikinci. Var onu belə bir adam? Deyim də, yəni. Onun onda çox gəlir, çünki bizim o cəhətdən qapılarımız açıqdır. Nə mənədə açıqdır, təbii ki. Hər kəsə deyil də, yəni ən azından bu işi bacara biləcək bir insanlar üçün. Birincisi, gəldiyi zaman yoxladığımız ilk şey, yəni adamla danışırıq. Danışığı təmiz olun, səlis olun, təmiz olmalıdır, diksası təmiz olmalıdır. Azərbaycan dili ən azından mükəmməl olmalıdır bu adamın danışığında. İkinci, yəni bunun qiymətini biz özümüz veririk, başda, adama demədən. Yəni orada əgər... Yəni rəhbər olaraq sən. Bəli, yəni o qiyməti veririk. Əgər orada bir... Səhvlik varsa, qüsur varsa, yəni o adamın qəlbini qırmadan yola salırıq. Hə, ikinci etap gəlir, bu studiyaya keçir. Səsi varsa deyək ki, səsi olmayan insan gəlmir normalda. Səsi varsa, danışığı səlisdirsə, təmizdirsə, ikinci gəlir, keçir o adamın artıq dublyaj bacarığı içində varmı? O da artistizmdir, o da duyumdur. Çox adam kompleks edir, orada mən, səndə səs rejissorunun, məsəl üçün, Mehribanın, Ürviyyənin qarşısında, Bəhruzun qarşısında mən kompleks edir, belə utancalıq olursa və salam. Onu nəzərə alırıq. İstənilən halda birinci, ilk gələn adam orada harikələr yarada bilməz. Deməli, baxırıq ki, həvəs var dublyaja. Adam gəlib, həvəsim var, dublyajla məşğul olmaq istəyirəm. Buyur, yəni şərait yaradırıq. Çalışırıq, bacardığımız qədər vaxtımız da olanda, studiyada məşq edirik, öyrədirik bildiklərimizdən. Bizə düşən, belə deyək də, hissəni biz öhdəliyi yerinə yetiririk və sonra qalanı qalır həmin adamın özünün öhdəsinə. Baxmaqla, oturmaqla, zaman itirməklə heç nə əldə edə bilmirlər. Ən azından çalışmaq lazımdır, işləmək lazımdır. Bəs obrazı aktora görə kim seçir? Bu prosesdə və ümumiyyətlə, dublyaj prosesində sadəcə aktorluq kifayət eləmir. Sadəcə dil kifayət eləmir. Bu kompleks işdir. Film gəldi, o personajlarla, oradakı insanlarla, aktorlarla tanış olduz filmdə. Obrazları kim seçir? Mehriban, siz deyin. Obrazları kim seçir və hansı kateqoriyaya görə seçilir obrazlar? Məsələn, olurmu ki, baxan kimi Robert De Niro edirsən, bunu filan kəs tərcümə eləyəcək, səsləndirə bilər. Hə, əlbəttə olur. Onunla bizim çox gözəl rejissorlarımız var, onlar məşğul olurlar. Ülviyyə xanım özü də həm səs rejissordur, həm rejissordur. Öz filmlərinin bölgüsünü özü aparır. Amma mən də Rəmziyyə xanımla çalışırım birlikdə. Rol bölgələrimizi Rəmziyyə xanım aparır. Yəni, baxan kimi obraza bilirsiniz artıq? Bəli, bilir. Yəni, elə personajlar var ki, tutalım, Şahruxanın bizdə
Daim yazan, daim yazan aktörümüz var. Baştan bir dəfə seçmişik, ondan sonra gəlir. Elə aktörlər çoxdur, yəni bilirik ki, flankes demək flankes yazacaq, gəlir. Yəni artıq sabitləşmiş aktörlər var, obraza uyurum. İndi isə bizim əziz dublyajımızın əməkdaşları sizinlə bir oyun oynayacaq. Oyunun şərtləri, qaydaları birazdan mən sizinlə tanış edəcəm. Belə ilə ikinci oyunumuza başlayıq. Deməli, oyunumuz belədir. Əziz İbrahim və əziz Bəhruz, yer yaxıma. Akvariumun içində atalar sözləri var. Hamısı atalar sözləri. Başqa şey... Yox, ancaq atalar sözləridir. Deməli, iki komanda var, İbrahimlə Mehriban, Bəhruzla Ülviyə. Çəkdik, kameraya göstəririk atalar sözünü. O atalar sözünü siz bu tabloya çəkməlisiniz. Rəsim kimi, əllə. Heç olmasa, necə deyərlər, bizim əməkdaşlığımızsınız, dostumuzsunuz, bir məsləhət verəcəm sizə. Bu, sizə xeyrimizədir o məsləhət. Məsləhət ondan ibarətdir ki, o atalar sözündə hansı sözü çəkə bilərsinizsə, onu çəkin, artıq komanda yoldaşımız biləcək hansı atalar sözünə gedir. Çünki çox oxuyardır. Vaxt itməsin. 100 saniyə vaxt veriləcək. Birinci kim başlamaq istəyir, İbrahim yoxsa Bəhruz? Kim? Müdür. İbrahim başlamaq istəyir. Birinci İbrahim və Mehriban yarışacaqlar. Bəhruz, sən əyləş. Zəhmət olmasa, 100 saniyə veriləcək İbrahim sənə. 100 saniyəyə istəyirsən, 10 dənə atalar sözü çək, başa sal. Başa anlayan kimi sənin komandanın üzvü. Mehriban anlayan kimi atırsan kağızı yerə növbəti, kağızı götürüb çəkməyə başlayırsan. Mehriban, sənə diqqətlə baxırsan, çalış tapasan. Hamımıza uğurlar arzu edirəm. Mən keçdim yerimə, beləliklə başladıq. Mehriban, təxmini də eləyə bilərsiniz. Təxmini eləyin. Valla, o quşu oxşadı, başa düşdüm, o quşdur. Sərçə. Hə, payızda sayarlar. Deyil, cücəni. Cücəni var. Mehriban, danış görək, nə var orada? Pulu başa düşdüm, o deyəsən, 1 manatdır. 1 manatdır? Pul əl çirkinidir. Ay, sağ ol. 2-0. İbrahim sil orada, mənə belə gəlir ki, yer boşalsın. Bu qızdır. Saçı uzun qız. Qonşu-qonşu olsa, keçər qızı mərə gedər. Bəssalam, vaxt qutardı. Vaxt qutardı. Dəvət edəcəyik ikinci komandamız bizim Ülviyə və Bəhruzdur. Bəhruz, zəhmət olmasa yavaş-yavaş gəlin, başlayacaq. İbrahim, əyləşin zəhmət olmasa. Artıq sizə də məlumdur məsələ. 100 saniyə, uğurlar sizə. 600 dənə. Mən də baxacaq. Gəlin, bunları qoyaq bura. Vəssalam, akvarium sizin qabağımızda. Başlaya bilərik. Balıq. Könlü balıq istəyən. Pas. Biraz cəld. Sərgi üçün şəkil çəkmir səni, biraz tez-tez çək. Fərqi yoxdur, əyri-öyri də olur. Bu nədir, oğlandır? Bəruz, biraz tez-tez. Ağac. Qız ağacı, qoz ağacı. Əvvə. 41. 39. Bu çox qəlizdir bu. Oğlan, qız. Bu pas-pasdır, nə bu? Pas, 18 saniyə, tez ol. Bir, iki, üç, dörd. Əl. Əl-əli yuyar. Yox, dəyir. Dəyir. Bunu mən necə yazım ora, sən canəyə? 5 barmağın 5-i də 1 deyil, çox asad. Sən barmaqları qəşən çəkmirsən. Belə elə. Bir dən 5 yazardım, əgər elə. Deyilən, əllə, qolla, başa sal. 5. Bir dən belə eləyirsə, 5 barmağın 5-i də 1 deyil. Nə var, gəl birini mən... O nədir ki, adam, yufqa. Dağ, yufqa. Və? Gözəlliyi onda 9-udur onda. Ona bir rəqəm yazarım. Dostlar, ən əsas məsələ bilirsiniz nədir? Bu, bəlkə də bir çox tamaşaçı maraqlandırır.
o açıq-saçıq səhnələrdəki və yaxud da o söyüşlü səhnələrdə bir çox insan rus dilində o filmləri baxanda bilirsən ki, orada nə söz deyib və orada nələr baş verir. Bizdə necədir? Necə dublyaj prosesi gedir? Məhz o söyüşlü yerlərdə onu başqa bir sözlə məvəz olunur, yoxsa necə? Ümumiyyətlə, yəni televiziya dəvətsiz qonaqdır. Hər filmin də özünün kateqoriyası var. Bilirsiniz, məsələn, 6+, 12+, 18+. Və bunların yayınlama saatları var. Deyək ki, 18+ filmi sən səhər tezdən efirdə verə bilmərsin. Buna uyğun, bunun səpkisinə uyğun dublajı eləmək mümkündür. Söyüşdürsə orada, sən də söyüş yaza bilərsin. Çünki 18+-dur bu, deyək, geç saatlarında gedəcək. Amma dublaj eləməmişdən qabaq, yəni bizim yanaşmamızı deyim sizə. Bizim yanaşmamız nədir? Yəni, ümumiyyətlə, Azərbaycanda adət olunmuş yanaşma nədir? Bizim bir mental dəyərimiz var, bizim adətimiz var, ənənəmiz var. Ona görə o açıq söyüşləri biz ümumiyyətlə heç nəyin ki olduğu kimi səsləndirmək, biz ümumiyyətlə yaraşdırmırıq onu. Biz onu dəyişirik, ən azından söyüş qoyuruq ora, düzdür, amma daha o qədər açıq-saçıqlıqla yox. Yəni, biraz yüngülləşdiririk. Yerinə ona bənzər bir söz qoyur. Bəli. Aydındır. Ki, hər kəs rahat baxa bilsinlər. Böyüyün yanda kiçik, kiçinin yanda böyük. Yaxşı, Mehriban, Ülviyə və Bəhruz sizə deyəcəm. Hansı daha çox çətindir yazmaq səsi? Bədii film yoxsa cizgi filmi? Və nədir çətinlikləri? Mənim fikrimcə cizgi filmi. Yəni, cizgi filmi indiki animasiyalar deyilir. Onlar daha çətindir. Niyə görə? Çünki onlarda personaj həm çox olur. Həm də çox, indi bilmirəm, senarisi necə yazılır, amma çox qarışıq olur da. Amma filmdə özü konkret bilirsən ki, nədən gedir, məsəl üçün, obrazlar ayrı-ayrı olur. Amma mənim fikrimcə, animasiya çox çətindir, çox qərizdir. Həm də orada səsləndirməsi onun biraz qəriz olur, çətin olur. Hə, razıyam. Amma elə peşəkar aktorlarımız var ki, onlar cizgi filmini belə, yəni mən şəxsən, qeyd eləmək istəyərdim. Onlarda qeyd eləyim bir iki aktorumuzun adını. Əlbəttə. Elman Rəfiyevi qeyd eləmək istəyərdim. Mən onunla cizgi filmi yazanda zövq alıram. Həmişə də deyirəm ki, Əta tvaya stikiya. Yəni, o bizim deyimimiz var. Həmişə elə deyirik. Deməli, bu insan elə cizgi filmi olub ki, 3-4 səs, 3-4 heyvanın səsini belə, yəni, Çox gözəl səsləndirib. Hal-hazırda mən 2-3 gündür uşaqlarla da yazmağa başlamışıq. İstəyirik bu addımları. Yavaş-yavaş istəyirik bu sahədə işləyək. Uşaq səslərini, uşaqlar səsləndirsin. Üzr istəyirəm. O vəbşi çətin, çox çətindir. Dünən saat 9-da buradan çıxanda hiss edirdim ki, heç danışmağa heyim yoxdur. Mən Rusiyanın dublajı ilə bir bağlıca maraqlanırdım da, yəni dublaj haqqında və s. Məsəl üçün, biz bilirik ki, Brad Pitt-in səsini daima Rusiyada çıxardan bir aktor var. Leonardo DiCaprio-nu daima çıxardan bir aktor var. De Niro-nu və s. və ilə axı. Var bizdə elə bir şey ki, məsəl üçün, filan aktor ancaq bu aktor çıxartmalıdır, yoxsa elə yavaş-yavaş gedirik ona tərəf. Kanal olaraq var. Yəni, biz kanal olaraq, biz studiyalarımızda müəyyən aktorları sinifləndirmişik, müəyyən aktor yazır. Yəni, bizdə bu. Deyək ki, Azərbaycan, bizim studiyada yox, başqa yerdə yazılsa o film, başqa adam yaza bilərlər. Bir də yadıma gəlir, bir filmə baxmışdım, orada improvizə edirdi. Məsəl üçün, xarici filmdə yaxşı Sabirabad qarpızı var deyə bazarda qışqıran. O kimin ideyası idi və necə baş verdi o? Bizim özümüzün ideyamız idi. Yəni, özümüzünkiləşdiririk. Ümumiyyətlə, bu hansı dildədir, başa düşünmürəm. Azərbaycan dilində yaza bilmirdiniz? Hələ də davam edir o. Var. Müəyyən nüanslar filmlərin içində atırıq. Tənqidlər də olur. Bilsin nədə, o dünya praktikasında var. Yəni, hər yerdə var o. Bir Qollivud filmidir, amma Rusiyada dublaj olunanda hansısa bir yazını dəyişiblər, ruslaşdırıblar, qoyublar oraya. Məzəli bir sürjet olanda, yəni duz qatmaq, belə deyilər də, duz qatmaq. Amma çox da gözəl alınır. Pis olmur. Amma ciddi bir film olanda nəsə bir tragediya. Nəysə, dostlar, çox sağ olun gəldiyimizə görə. Sizin hamınıza minnətdaram. Uğurlarınız bol olsun. Sizin uğurunuz bizim uğurumuzdur. İnanın mənə, İbrahim Xəbəri verəndəki ayın 15-də bizə mükafat təqdim olunacaq. Sizdən çox bəlkə də mən sevindim. İllərin dostusuz, haqq edirsiniz, türklər demişkən, alnınızın təri ilə, əsəblərlə,
Bəlkə də bir çox tamaşaçı bunu bilmir, bir daha demək istəyirəm ki, o sizin baxdığınız 1 saat yarımlıq, 45 dəqiqəlik, yarım saatlıq bir hər hansı animasiya və yaxud da bədii filmin arxasında nələr dayanır və bu insanlar dayanırlar. Bu peşəkarlar dayanırlar. Ona görə də mən ayrı-ayrılıqda sizə çox sağ ol demək istəyirəm. Bir daha təbrik edirəm sizi. Çox sağ olun. Var olun. İnşallah yenə də görüşəcəyik məbirə gəlir sizinlə. Məbirə gəlir. Növbəti mükafatlandırma o da tezliklə baş verəcək. Davamlı olsun. Çox sağ olun. Nəsə sözünüz var, tapşırığınız varsa deyin. Ürək sözünüz varsa deyin. Mən ürək sözlərimi dedim hələ bu az idi. Sağ olun. Çox sağ olun. Var olun. İndi isə tap qazana gəlin keçid alaq dostlar. Beləliklə, əziz dostlar, sizin ən çox sevdiyiniz rubrikalardan biri. Tap qazan rubrikası gəldi, çatdı. Bir neçə saniyə sonra, gər siz bizim Instagram səhifəmizi, Xəzər TV official səhifəsinə daxil olsanız Instagramda, hazırda bir sizə kadr nümayiş etdirəcəm, çox populyar bir filmdən. O kadr eyni anda bizim Instagram səhifəmizdə də nümayiş olunacaq. Hamıdan birinci, o kadrın. Hansı film aid olduğunu öz ad soyadı ilə bizim Instagram səhifəmizə o şəkilin altına yazıb göndərən izləyicimiz Park Sinema Kinoteatrlar şəbəkəsinə 2 nəfərli dəvətnamə qazanacaq. Beləliklə hazırda kadr nümayiş etdirirəm, siz də biraz cəld olun. Və salam, bu həftəlik bu qədər. Əziz dostlar, qiymə görə X-Men kişi qiymləri mağazasına, saç düzümə görə isə stilist Pamenə dərin təşəkkürlərimi bildirirəm. İnşallah gələn həftə yenidən bir ağlımızda bir fikir var, onu həyata keçirməyə çalışacağıq. İnşallah əgər alınarsa, gələn həftə yeni saatli görüşmək ümidi ilə hələlik.